Əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya riayət eləməyə dəvət edirəm. İkinci xütbəmizdə İmam Səccad əleyhissalamın gözəl bir duası var. Xülasə də olsa ona bir yanaşaq. İmam Səccad əleyhissalamın bu duası Səhifi Səccadiyyədə var, 20-ci dua kimi Məkarumül Əxlaq adında. Eyni zamanda bizim Məfatül Cinan kitabında olub var, orada qeyd olunub. Başqa dini ədəbiyyatlarda da var. Bu duadan üç cümləni xidmətinizə ərz eləmək istəyirəm. Kim Allahla bəndəçilik eləmək istəyirsə Allaha, həqiqi bənd olmaq istəyirsə, insanlıq hədəfinə doğru getmək istəyirsə, bu dua ilə tanış olmalıdır. Və bu duanı oxumalıdır. Hər zaman özü üçün bir tablo eləyib asmalıdır ki, daim onu görsün. Hər zaman o duayı gözü sataşsın və onun uğrunda da addım atmalıdır. O istiqamətdə də addım atmalıdır. İmam buyurur ki, Allahümme salli ala Muhammed və ali Muhammed. 1. Vakfini mə yəşğəluni əl-ihtimamu bih. 2. Vəstəmilni bimə təsəluni qədən ənh. 3. Vəstəfriq əyyəmi fimə xalaqtəni ləh. İmam Səccad buyurur ki, Allaha ərz eləyir ki, ilahi, fikrimi özümə məşğul edən bütün işlərimi düynünə aç. Yəni, o işlər ki, mənim fikrimi məşğul eləyir özünə, onların düynünü aç ki, sənə yönəldən işlərimi, sən o işlərimi səhmənə sal, ki, o işlər mənə qoymur sənə tərəfə yönəlim. Sən onun işlərini, o özün səhmənə sal, onların düynü sənin əlindədir. Özün aç o düynləri ki, mən sənə tərəf gedim. Bu bir. İki, ilahi, məni sabah soruq-sual eləcəyin işdə qərar ver. Yəni, qiyamət günü məndən nəyə soruşacaqsansa, məni ora yönəlt. Qiyamət günü hansı sualları məndən sorur? Məndən nə tələb eləyəcəksən qiyamət günü? Məni o tərəfə yönəlt ki, yəni başımı qarışdıracaq bu dünya əsas hədəf olan işlərdən yayınmayım. Əsas hədəf başqadır, mən yayınıram başqa yerə. Onun düyünü sənin əlindədir, onu aç, özümü də istiqamətlərdir, sən nədən soruşacaqsansa ora. Və üç, rüzigarımı, yəni günümü xəlq elədiyin iş üçün sərf elə. Yəni nə? Yəni mənim nəyə nə üçün xəlq eləməsin ilahi? Hər Allahın hədəfi var da, elə boş yerə yaratmadı ki bizi. Allahın hədəfi var. Yəni mənə elə bir ömür nəsib elə ki, yaradılış səbəbim olan, yəni məni nə üçün yaratmışansa, o hədəfin ardı ilə gedə bilim. İnsaniyyət, insanlıqdır bizim hədəfimiz. Əsl insan kimi yaşamaqdır. Mələkut aləmində yaşamaqdır. Allah bizi bunun üçün yaradıb. Yaratmayıb ki, elə gələk, qibətləşək, dərtləşək, nə bilim, elə dalaşaq, barışaq, neyniyyətə, elə belə günümüzü belə keçirdək, gedək. Yox, bir hədəfimiz var. Allah onun üçün bizi yaradıb. Deyir ilahi, məni o nə üçün yaratmışansa, məni o tərəfə özün hidayət elə. Çox mənalı, çox geniş bir hədisdir. Çox yaxşı olar ki, bunun izahını geniş şəkildə verək, amma vaxt məhduddur. Amma bunu demək lazımdır ki, belə bir zamanda bu duaya bizim hər birimizin ehtiyacımız var, ona təfəkkür eləməyə ehtiyacımız var. Ömür sürətlə keçir. Çox sürətlə ömür keçir. Arxaya baxanda nə görə bilirik? Əlimizdən tutacaq hansı bir əməlimiz var? Namazı orucu demirəm. Namaz, oruc bəllidir, bizə kömək eləyə biləcək, yoxsa eləyə bilməyəcək. Mənim ki, namazda fikrim, Allahdan başqa hər yerə yönəlir. O namaz mənim əlimdən necə tutacaq? Mən demirəm, namaz qılmayaq. Namaz qılmaq vacibdir. Elə birinci sual o olacaq. Amma mənim qıldığım namaz mənə kömək eləməyə gücü çatacaq. Sual budur. Gücü çatacaq, çatmayacaq. Bəzən bizə elə gəlir ki, biz elə bu dünyaya gəlmişik hələ təcrübə üçün. Gedəcəyik, bir də gələcəyik. Allah bizi təzdən yaradacaq. Mən gəlmişəm, görüm, nə var, nə yox, nə örgənim. Elə bir ki, işə girməmişdən qabaq deyirlər, hələ bir kursa gəl. Bir üç gün, beş gün örgən. Əgər yaxşı bilsən, hə, təzdən gətirərik, onlar burada örgəndikləri orada tətbiq eləyərsin. Yox, Allah hər kəsə bir dəfə ömür verir. Hər kəsə Allah bir şans verir. Hər kəsə Allah bir dəfə fürsət verir. O fürsət də hindidir. Kiminə 50 il, kiminə 60 il, kiminə 30 il, kiminə 70 il, Allahın əlindədir da. Yəni, hər addım atdığımız, hər aldığımız, Həzrət Əli İslam buyurur, hər aldığın nəfəs səni ölümə bir az da yaxınlaşdırır. Sanki yayda buzu qoymuşsan günün altına, o buz necə əriyir? Ömrümüz hələ əriməkdədir, amma biz hələ onu, bilməyəm, hiss eləyə bilmirik. Dərk eləyə bilmirik ki, hər an ömrümüzdən gedir. Qabağa getmirik, geri gedirik. Geri gedirik.
ahirete doğru, kıyamete doğru sürətle gedirik. Ama biz elə gəlir ki, gəlmişik ki, təcrübə toplama. Bəzən fikrimizi elə yüngül məsələlərlə məşğul edirik ki, oturanda görürsən də elə söhbətlər edirik ki, ciyirsiz, əhəmiyyəti də yoxdur söhbətlərin. Kimisə qoyuruq ortalığa, başlayırıq onu ağ yuyub qara sərməyə. Bu sənə lazımdır yoxsa yox? Falan kəs bu işi gördü, niyə gördü? Falan alim niyə çıxıb belə demədi, o onu deməli idi? Sən nə bilirsən ki, o dedi ya demədi əvvəla? Deyəndə gəlib sənə deyir ki, mən demişəm. Oldu ki, oldu riyada da. Hara nə yazdı sənə deməli ki, mən yazmışam. Oldu riyada, sən xəbərin yoxdur axı, nə var, nə yox. Niyə danışırsan alim haqqında? Alim özü bir neymətdir. Bizim bugün cəmiyyətimizdə olan bizim əziz din xadimlərimiz, təbii ki, bəziləri ruhani libasını oğurlayıb, onlarla söhbətim yoxdur. Bəziləri ruhani libasını oğurlayıb, libas geyinib, din adı altında bəzi işlər görür. Onunla işim yoxdur. Amma bizim əksər Azərbaycanımızda hal-hazırda bizim gözəl din xadimlərimiz var, bizim gözəl alimlərimiz var. Niyə biz onlar, niyə biz, mən kiməm ki, axırı onu ortaya qoyum, ağ yum qara sərim? Mən özüm kiməm ki, özüm neynəmişəm ki, onun da nə elədiyini gözləyim? Niyə biz bu qədər dar düşüncəliyik? Niyə biz bu qədər alim qədri bilmirik, din xadimin qədrini bilmirik? Allah canın sağ eləsin, bizim qardaşlardan biri, mən bu yaxınlarda o sözü deymişəm, yenə də təkrar edirəm. Dini təhsil alan, dini hövzə görmüş bir tələbə, bir ruhani, hətta deyir, qabristanlığın bir qapısından girə, obsi qapısından çıxa, heç dua da verməyə, onun orada varlığı qəbr, rəhmətə gedənlərin, qəbirdə yatanların, məzarda yatanların qəbr əzabını yüngülləşdirər. Oradan onun keçməsi. Burasını danış da, niyə sən başqa şeylər axtarırsan? Niyə məsələni başqa prizmadan yanaşmaq istəyirsən? Kimlərin ürəyini bulandırmaq istəyirsən? Niyə aləmi çaxnaşdırmaq istəyirsən? Niyə din xadimizə bu qədər hörmətsizliklə yanaşırıq? Axı, niyə? Yenə də deyirəm, hamiyə şamil eləmirəm. Var, bəli, din libasını oğrayanlar var. Mənim onların işim yoxdur, onlar açıq bəllidir. Amma hər kəsə elə bu sözü tutdu, tutmadı, yapışdırmaq demək bu düzgündür. Bəzən nə gəldi danışırıq, başımızı elə bu boş-boş sözlərə doldurmuşuq ki, doğrudan da həqiqətən də dəymir belə məsələlərə. Bir qəpiklik dəyəri olmayan söhbətləri başlayırıq eləməyə. Heç bir dəyəri olmayan işlər bizi özünə məşğul eləyib, hədəfidən yayınmışıq. Sanki biz elə bir ki, gəlmişik gözləmə salonuna, bir müdürün qəbuluna girməliyik, saat 12-də müdürün qəbuludur. Saat 10-dan gəlib oturmuşam. İndi 10-dan 12-yə vaxtımı doldurmaq üçün başlayıram telefonla oynamağa. Vaxt itirəm də vaxt doldururam. Elədimi? Sanki biz bu dünyaya gəlmişik ki, nəyəsə vaxt ötürməyə, vaxt öldürməyə. Yox, vaxt öldürməyə gəlməmiş ki, vaxt gedir. Sürətlə gedir. Biz gəlmişik ki, hədəfə gedək, hədəfə doğru gedək. Bəs öz həqiqətimiz üçün, öz insani hədəfimiz üçün hansı addımı atmışıq? Heç olubmu ki, bu sualı da verim, söhbətimi yekunlaşdırıram. Olubmu ki, özümüzü qiyamət səhnəsində görməyə çalışaq. Mən qiyamət günündən necə gələcəm, hansı qiyafədə gələcəm? Bilirsiniz də, orada hərə bir şəkildə olacaq. Bunu hamımız bilirsiniz də. Toya getməmişdən qabaq, neçə vaxt qabaq hazırlaşırıq. Hansı geyimdə olacam, saçımı harda düzəltdirəcəm, kim düzəldəcək, necə düzəldəcəm, üzümü necə eləyəcəm, nə formada eləyəcəm, hansı ayaqqabımı geyinəcəm, mən necə görünəcəm, hamısın yeri, orada bir saat, iki saat olacam, ya olmayacam. Mən necə görünəcəm orada? Bəs düşünmüşük, mən qiyamət səhnəsində necə görünəcəm? Bu haqda düşünmüşük. Bilirsiniz də, hədis var, buyurur ki, qiyamət günü insanın vəhşət eləyəcəyi ilk şey, qiyamət səhnəsi vəhşətlidir, dəhşətlidir. Qiyamət səhnəsində insanın vəhşət eləyəcəyi ilk şey öz görkəmi olacaq. Öz görkəmini görüb vəhşətə gələcək. Heç biz düşünmüşükmü ki, mən qiyamət səhnəsində nə şəkildə gələcəm? Bunu düşünmüşük. İnşallah düşünək və bu hədəfimizə də doğru addım ataq. Vəssalamu aleykum və rəhmətullah.